Bu gün sizə elədiyim dünya xəritəsini göstərəcəm. Yəni hələlik tam eləməmişəm də, bu formada eləyirəm. Bu gün İtaliyanı eləyəcəyəm belə. Bu video mənim ilk dünya xəritəsi videolarımdan biridir. Bu formada bu gün İtaliyanı eləyirəm. Olası günlər bu dövlətləri eləmişdim. Avropa eləyib qurtardıqdan sonra sizə bir dənə də video atacağım dostlar. Həminki videodan sonra Afrika, Asiya, Amerika qitası bu formada gələcək. Hələlik sizə elədiyim ölkələrin adlarını da sayım. İngiltərə, ya dil aşqanlığı olaraq biz İngiltərə deyirik, amma Britaniya, İrlanda, Fransa, orada Andorra var, Monaco, İtalya, Vatikan, San Marino, İsveçrə, Liechtenstein, Avusturya, Almanya, Belçika, Lüksemburq, Hollandiya, Danimarka, Polonya, neydi buranın adı dostlar? Slovakiya, Çexiya Cumhuriyyəti. Hələ bu ölkələri eləmişəm. Sağ olun dostlar.